Hər vaxtınız xeyir olsun, Reala baxırsınız. COVAX'ın ədalətsiz bölgüsü son günlərin ən prioritet məsələlərindən biri və bəlkə də birincisidir. Çünki koronavirus nə qədər təhlükəli bir xəstəlik olsa da, onunla mübarizədə bir o qədər mütəşəkkil və nizamlı olmalıyıq əslində. Amma COVAX'ın özünü aparması, daha doğrusu ədalətsiz peyvənd bölgüsü, ikili standartlar və s. əməlli başlı narahatlığa əsas yaradıb. Millət vəkili Sevinç Fətəliyeva ilə elə bu mövzuda söhbətləşəcəyik. Sevinç xanım, xoş gördük. Salam. İndiki vəziyyətdə, yəqin ki, bu gündəmi zəbd edən, bu əslində xoşa gəlməyən məsələ var. COVAX'ın ikili standartlarla yanaşması və peyvənd məsələsində gecikmə, ölüm-qalım məsələsində koronavirus burada hər dəqiqənin, hər günün öz hökmü var. Və COVAX'ın özünü belə aparması, siyərdi münasibətinizi öyrənək. Əslində, yaradılmış vəziyyət həqiqətən düşündürür bizi. Ona görə ki, pandemiyanın ilk günlərindən Azərbaycan Respublikası ən biri olur ki, pandemiyaya qarşı mübarizədə ən fəal ölkə kimi çıxış eləyir. Bu təkcə ölkə daxili vəziyyət nəzərdə tutulmayıb burada. Eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatı ilə əməkdaşlıq edərək, həmin təşkilata əyanələr edərək, eyni zamanda 30-dan çox ölkəyə maliyyə dəstəyi edərək. Yəni və əsas bir sıra beynəlxalq təşkilatların, İstər qoşulmama hərəkətin zirvə toplantısı, Türk Şurasının zirvə toplantısında məhz pandemiya ilə mübarizə mövzusu Azərbaycan tərəfindən təşəbbüs göstərilib ki, müzakirə olunsun. Və burada düşünürəm ki, belə bir vəziyyətdə, yəni Azərbaycan artıq öz həm dünyada olan proseslərdə fəal iştirakı ilə, eyni zamanda öz belə deyək, dəyərləri ilə, və problemlə təkcə ölkə daxili yox, ümumbəşəri problemlə mübarizə edərək bu vəziyyətdə COVAX platformasına və nəzərə alaraq ki, Azərbaycan COVAX platformasına qoşulan ilk ölkələrdən biri oldu və burada COVID-19 ilə mübarizəni dəstəkləmək məqsədi ilə biz artıq bir sıra addımlar atmışıq və bu vəziyyətdə müəyyən çətinliklər və ikili standartlar siz demişkən yaratmaq düşünürəm ki, həqiqətən həm qeyri-ciddidir, eyni zamanda bu vəziyyətdə bu ilk növbədə insanlara, insan sağlamlığına zidd olan bir məsələdir. Və COVAX artıq vaksinasiya prosesi Azərbaycanda başlanıb. Və digər ölkələrə, yəni bu regionda olan ölkələrə yardım edərək, yəni bu vaksinaların paylanması, lakin Azərbaycanda müəyyən əngəllər yaradması Azərbaycandan bağlı. Düşünürəm ki, ilk növbədə ədalətsizliyin və müəyyən yenə də qeyri-ciddi münasibətin nümayiş etdirilməsidir. Nəzərə alaq ki, martın 23-də, bax, bu yaxınlarda bir neçə gün öncə BMT-nin İnsan Hüquqları Şurasının 46-cı sessiyası çərçivəsində qoşulmama hərəkətin sədri qismində Azərbaycanın təşəbbüsü ilə COVID-19 əleyhinə peyvəndlərlə bağlı, yəni burada bərabərlik, ədalətlik prinsipi nöqteyi nəzərdən yanaşılır. Bu məsələ ilə bağlı deməli qətnamə qəbul edilir və bu bir daha onu nümayiş etdirir ki, Azərbaycanın mövqeyi nədən ibarətdir və biz düşünürəm ki, belə qeyri-ədalətli mövqeyə heç də ümumiyyətlə belə qeyri-ədalətli mövqeyə heç də yaramaz və qəbul edilməzdir. Dediyiniz kimi, qoşulma mərkəatı BMT səviyyəsində biz bu məsələni hələ ilk günlərdən gündəmə gətirdik, yəni onda heç peyvənd ümumiyyətlə yox idi və beynəlxalq ictimaiyyət də gözəl bilir Azərbaycan hansı fəallığı göstərir koronavirusdan, COVID-19 ilə mübarizədə. İndiki halda, yəni Azərbaycanın bu xidmətləri mütləqdir ki, əslində nəzərə alınsın. Çünki ilk günlərdən biz bu, belə deyək, xəstəliyin, pandemiyanın sonunu bilmədən, daha doğrusu, biz bu addımı atdıqsa, ölkələri birliyə çağırdıqsa və indi elə bizə qarşı bu ikili standartlar tətbiq olunursa, bəlkə yenidən bunu beynəlxalq ictimaiyyətin yəni qarşısında bu problemi qaldıraq, yəni bu qeyri-bərabər bölgünü qaldıraq. Əslində, bu ikili standartlar müxtəlif sahələrdə baş verir və artıq, belə deyək, bu siyasətin
tərkib hissəsi kimi qəbul edilir bütün dünya. Bu təkcə Azərbaycana qarşı deyil. Lakin burada məsələ yenə də insan sağlamlığından gedir. Burada insan amilindən söhbət gedir. İnsan hüquqların müdafiəsindən söhbət gedir. Və burada əgər bugün dünyada ən aparıcı, ən belə də qabaqcıl mövzulardan biri insan haqları mövzusudursa, niyə görə belə hadisələr baş verir, niyə görə belə addımlar baş verir? Bax, bunların hamısı təbii ki, çox böyük suallar doğurur. Və düşünürəm ki, artıq biz həm pandemiya ilə mübarizədə, eyni zamanda mövcud vəziyyətdə və öz mövqeyimizi nümayiş etdirmişik bütün dünyaya. Lakin burada həm belə deyək, COVAX tərəfindən bu ikili standartların həyata keçirilməsi ilk növbədə həmin təşkilatın nüfuzuna xələl gətirir. Həmin qurumun belə deyək, platformasına xələl gətirir və peyvəndlərin bəzi ölkələrdə vaxtında çatdırılığını, bəzilərə isə müəyyən belə deyək, əngəllər yaradılması düşünürəm ki, ilk növbədə həmin platformanın imicinə bir zərbədir. Biz eyni zamanda ilk gündən Ümumdünya Səhiyyə Təşkilatının da əslində bütün tələb və tövsiyələrini qeyd-şərtsiz yerinə yetirmişik və bugün görünən mənzərə də onu əslində göstərir ki, Azərbaycanda uzun müddət koronavirusun statistikası idarə olunan səviyyədə idi. Yəni, həm qapanmalar, həm açılışlar onu göstərirdi ki, Azərbaycanda COVID-19-a qarşı mübarizə ideala yaxın bir əslində səviyyədə aparılır. Belə vəziyyətdə əksinə, yəni daha da yaxşı olmazdı kimi, olmazmı ki, yəni məhz belə ölkələrlə işləyərkən daha məsuliyyətli olaq. İndi işin siyasi tərəfləri var dediniz, əlbəttə ki, bu tərəfi də maraqlıdır, amma hər halda biz ilkin o dozanı qəbul eləmişiksə, almışıqsa, ikincinin gecikdirilməsi nə kimi fəsadlara gətirib çıxarda bilər? Düzdür, Azərbaycan özünü sığortalayıb, artıq biz Çindən vaksinlər almışıq. Bəli, vaksinlər alınıb və uğurla artıq insanlar arasında tətbiq olunur, yəni vaksinasiya prosesi uğurla həyata keçirilir və burada yenə də peyvənd məsələsində ədalət prinsipinin qorunması məsələsidir. Azərbaycan hökuməti, Azərbaycan rəhbərliyi həqiqətən də həqiqətin tərəfində olması və beynəlxalq təşkilatlardan ədalət prinsipini təmin etməsini düşünürəm ki, məsələsini qoyulmalıdır və artıq qoyulur. Çünki biz öz mövqeyimizi bildiririk. Bu yaxınlarda son deməli, xarici jurnalistlər üçün verdiyi pres konfransda Cənab Prezident bunu açıq vurğuladı. Ədalət prinsipi olmalıdır, bərabərlik prinsipi olmalıdır. Fərq etməz hansı proseslərdən söhbət gedir. Vaksinasiya prosesindən də həmçinin bu prosesdən söhbət açarkən həmin ədalət və bərabərlik prinsipini Cənab Prezident vurğuladı. Və burada ədalət prinsipinə uyğun davranmağa artıq bir vərdiş olmalıdır. Çünki yenə də söhbət insan sağlamlığından gedir və burada bir mərhələni keçib ikinci mərhələ üçün əngəllər yaratmaq, hansısa yenə də manipulyasiya vasitəsi kimi istifadə etmək bu məsələlərdən düşünürəm ki, təbii ki, qəbul edilməzdir və burada ikili standartların olması qeyri-mümkündür. Yəni problem bəllidir, Sevinç xanım. Yəni bu əngəllər problem bəllidir. Bu problem indi deyək, yəni pis tərəfini fikirləşək. Əngəllər davam edərsə, bu gecikmələr baş verərsə, nə kimi addımlar atılması məqbul sayıla bilər biz tərəfdən? Yenə də bu proses bir artıq Azərbaycan tərəfi Çin vaksinalarını əldə edib və əhali arasında geniş yayılanır və burada yenə də biz öz insanlarımızı, öz vətəndaşlarımızı qorumalıyıq, sağlamlığı düşünməliyik və burada yenə də öz ciddi narazıçılığımızı bildirməliyik. Ona görə ki, burada əgər danışıqlar varsa, əgər artıq razılaşma varsa, niyə görə bu məsələlər əngəllənməlidir, niyə görə uzadılmalıdır? Və hər ciddi bir səbəb olmadan, ümumiyyətcə bir səbəb olmadan və burada Azərbaycanın özü, yəni hər məsələdə olduğu kimi, burada da Azərbaycan tərəfi öz mövqeyini bildirməlidir və öz haqqını tələb etməlidir. Eyni zamanda biz artıq sığortalamışıq özümüzü və insanların bir qismi vaksinasiyadan keçib və düşünürəm ki, burada bu prosesin davam olması, yenə də vətəndaşlarımızın qorunması istiqamətində işlər aparılmalıdır.
Sevinç Hanım, son günlərin gündəmdə olan məsələlərdən biri güya erməni kilsəsinin dağılılması ilə bağlıydı. Əslində, bizim lehimizə olan yüzlərlə belə faktlar var və biz bu faktlarla son belə deyək, aylarda əslində beynəlxalq ictimaiyyətə təqdim etdik ermənilərin vandalizmi ilə bağlı və istəyərdik ermənilərin bu əsassız iddiasına bir münasibət bildirəsiniz. Əslində bu məsələ həqiqətən son günlər çox müzakirə olunur, lakin burada həqiqət ondan ibarətdir ki, hamıya bəllidir ki, həmin kilsə 2017-ci ildə inşa olunub və burada hansısa tarixdən, hansısa tarixi abidədən və mədəni irsdən, yenə də dini irsdən danışmaq təbii ki, gülüncdür bir tərəfdən. Eyni zamanda biz əgər bugün Ermənistan tərəfi beynəlxalq təşkilatlara müraciət səsləndirirsə, bu cür müraciətləri Azərbaycan 30 ildən çoxdur həmin beynəlxalq təşkilatlara səsləndirir. Ona görə ki, etnik təmizləmələr nəticəsində eyni zamanda Azərbaycanların Ermənistandan qovulduğu bir zamanda hatırlayırsınızsa 200 mindən çox Azərbaycanlı qaçqın oldu 80-ci illərin sonunda. Biz onu qeyd etməliyik ki, Ermənistanda bir nəfər də Azərbaycanlı yoxdur. Ermənistan tərəfi məqsəd yönlü Azərbaycanın mədəniyyətinin izlərini yerdən silir. Bu xüsusilə Dağlı Qarabağ zonasında baş verirdi. Və bugün həmin faktlar göz qabağındadır. Və bugün Azərbaycan rəhbərliyi həmin faktları qeydə alır, həm video, həm foto görüntüləri beynəlxalq təşkilatlara təqdim olunur ki, bütün dünya onu bilsin, görsün. Ermənistan tərəfi həm Azərbaycanın mədəni irsinə, həm Azərbaycanın tarixinə və xüsusilə dininə hansı və əgər bugün biz deməli, bu məsələni qaldırırıqsa, ilk növbədə UNESCO buna münasibət bildirməlidir. İllər boyu Azərbaycan UNESCO ilə sıx əməkdaşlıq edib və ümidvaram ki, UNESCO-nun artıq Azərbaycan tərəfi UNESCO-ya müraciət edib ki, həmin ərazilərdə dağıdılmış Azərbaycanın tarixi və mədəni irsin görüntüləri təqdim olunub və düşünürəm ki, nəzərə alsaq ki, UNESCO-nun Azərbaycan tərəfi UNESCO ilə çox sıx əməkdaşlıq edib və bugün həmin təşkilatın əsas məqsədi məhz mədəni irsin qorunmasıdır və burada UNESCO tərəfindən təbii ki, ciddi addımlar gözlənilir. Və o ki, qaldı Ermənistan tərəfin bu məsələnin şişirilməsində, bu yenə də Azərbaycanın həm hərbi, həm diplomatik uğurlarına müəyyən hələl gətirmək və öz, belə deyək, həmin müharibədə, həmin savaşda Azərbaycanın qalib gəlməsinin qəbul etməməsi son cəhdləri kimi qəbul edilə bilər. Əslində, uduzmuş Ermənistanın bu bəhanələri gətirəcəyi bəlli idi. Üstəlik, bir tərəfdən də əsirlərlə, davranışlarla bağlı əsassız iddiaları var idi. Ümumiyyətlə, ermənilər özləri yəqin başa düşmürlər ki, onlar öz ölkələrində artıq əsir vəziyyətinə düşüblər. Amma yenə də əsirlikdən danışırlar, əsirlərə qarşı davranışdan danışırlar, insanpərvərlikdən danışırlar. Əsirlik məsələsi də son zamanlar Ermənistan tərəfindən, yəni son bir belə deyək, çarəsizlikdən irəli gələn Azərbaycana qarşı iddialardan biridir. Və burada hansı əsirlərdən söhbət gedə bilməz. Ona görə ki, həmin insanlar, həmin terrorçular artıq 10 noyabr razılaşmasından sonra Azərbaycan ərazislərinə gəlib və burada yenə də əsirlikdən söhbət qətiyyən gedə bilməz. Bunu artıq Azərbaycan tərəfi dəfələrlə bəyan edib. Ona görə ki, artıq işğaldan azad olunmuş ərazilərdə Ermənistanın terror məqsədi ilə gəldiyi bir şəxslər təbii ki, saxlanılıb. Ona görə ki, icazəsiz və heç kimin belə deyək, icazəsi olmadan
Azərbaycan torpaqlarına gəlib və bu məsələni bu həmin şəxslərin əsirlər kimi təqdim olunması yenə də çarəsizlikdən irəli gəlir və hər hansı bir fürsətdən istifadə edərək biz bunu illər boyu müşahidə etmişik. Çünki Ermənistan tərəfi həqiqəti tamamilə başqa cür interpretasiya edərək və mövcud vəziyyətin belə deyək manipulyasiya edərək bugün həmin cəhdlər baş verir, lakin bu cəhdlərin nə qədər real olduqlarını və bu cəhdlərin qəbul edilməsi təbii ki, artıq heç də mümkün deyil. Ona görə ki, Azərbaycan hər bir atdığı addım beynəlxalq hüquq çərçivəsində atır və bugün həmin insanların, həmin şəxslərin, həmin terrorçuların Azərbaycan tərəfindən saxlanması yalnız və yalnız hüquq çərçivəsində baş verir. Və burada ikinci bir məsələ ola bilməz. Ona görə ki, yenə də həmin insanlar, həmin şəxslər Azərbaycan ərazisini 10 noyabr sazişindən sonra, razılaşmasından sonra gəlib və burada yenə də bu məsələnin digər interpretasiyası heç də qəbul edilməz deyil. Təşəkkür edirəm, Səniz xanım, minnətdaram. Sağ olun. Hazırki dönəmdə biz informasiya müharibəsini davam elətdiririk. Ermənilər bir tərəfdən öz terrorçularına əsir donu geyindirməyə çalışır. Digər tərəfdən öz vandalizm əməllərini hansısa kilsənin dağıdılması bəhanəsi ilə örtbasdır etməyə cəhd göstərir. Bir tərəfdən də COVAX-ın ikili yanaşması, mübariz olmalıyıq, mübarizəmizi davam etdirəcəyik. Yalnız bu halda qələbə bizləndir. Hələlik, real izləyin.